kızlarım harak etti. Ay maşallah olsun, İnci Reks grubu. Öyle bir mirvari gibi bir reks ettiler. Teşekkür ederim kızlarıma, çok sağ olsunlar. Ay belə akşamınız hayırlı olsun. Xəzər akşamı başladı, ne başladı? He. Bugün bayramdır. Novruz gəlib, yeni ilimiz başlayır, yeni günümüz başlayır, həyatımız başlayır. Yaz təravət deməkdir, yaz oyanış deməkdir və mən hər birinizin ailəsində bu oyanışı hiss etməyinizi arzu edirəm. Həmişə yaxşı hadisələrlə rastlaşasınız və bura kim gəlir? Həmişə deyirəm ki, xan əminin səsi gəlir. Həqiqətən də bu mənim öz fikrimdir. Ona görə də sevə-sevə Respublika əməkdar artisti Təyyar Bayramovu bura dəvət edirəm. Gəlsin Təyyar müəllim. Təyyar müəllim, xoş gəlmişsiniz. Hoş gördük, Mətanət xanım, xoş gördük. Çox sağ olun. Bütün tamaşaçılarımı salamlayıram. Bayramlar mübarək olsun. Amin, inşallah. İnşallah ruzulu bərəkətli olsun. Hər bir ailəyə xoş günlər nəsib olsun inşallah. Və belə gözəl müqəddəs bayramlarımız hər zaman xoş arzularla keçsin. Təbii ki, Qarabağımızda keçsin. Sözsüz ki, Zəngəzurumuzda keçsin bəli, inşallah. Bəli. Təbii ki, Xankəndimizdə keçsin. Maşallah, artıq toylar başlayıb. Bəli, bəli, çox gözəl. Səs dillərinə ziyan olan şirniyyatlardan yedi ziyan yox. Paxlavadan mı deyim şəkər bıraq? Səs dillərinə ziyan olan heç bir şey yemirəm. Elə mi? Sadəcə olaraq, birdən görsünüz, hava ilə əlaqədar o səsimdə problem yaranır, allergik problemlər. Hə, o da təbii ki, havadan. Hə. Amma səsimə ziyan eləyən heç nə. Deməli, bayramda heç nə yemədiniz? Ziyan eləyən heç nə yemədim. Dül hamısı belə qozdur, fındıqdır, ədavalıdır da ona yox, göz məsəl üçün sabah oxuyacaqsansa bugün olar. Yəni bugün oxuyacaqsansa, 2 saatdan sonra oxuyacaq, 3 saatdan sonra oxuyacaqsansa o biraz belə de arzu olunmur. Tərməm, siz bugün bütün gün oxuyacaqsınız, ona görə də biz sizə heç də verməyəcəyik yeməyə. Olar. Başlayın. Çadır, çadır, ay bine.
Təşəkkür edirəm. Əyləşin. Bugün qonaqlarımız maşallah çoxdur. Elə qoy çox olsa yaxşıdır. Mənim maraqlıdır. Görəsən, İlkin ümumiyyətlə xanəndə olmasaydı, hansı peşə sahibi olardı? Hə, mənə maraqlı. Bəlkə bilirsiniz dəyər müəllim. Nəyi yaxşı bacarır İlkin Əhmədov? İlkin xanəndə olmasaydı, çox gözəl aktyor olardı. Aktyor olardı? Bəli. Təbii ki, aktyor da opera səhnəsində məzunlu oxuyur. Yəni, digər sahələrin bilməyəm. Qoy, mənə maraqlı deyil. Çox gözəl belə deyim də, şair olardı. Çox, belə deyim, qirayət üstası olardı. Qirayət üstası. Bəli. Birazdan... Amma aktyorluğu onda... Birazdan ilkin gələr. Mükəmməl. Biz bilərik ki, o ümumiyyətlə, o həmişə də böyüyəndə kim olacaqsa? İndi biz bilmirik, ilkin böyüyüb, amma birazdan ilkin gələcək. Amma böyük demişkən, gözəl səs ustadı, gözəl bizim xanımımız və əlbəttə ki, gözəl anamız. Bəyim xanım, böyük xanım, mənim üçün o bəy xanımdır, bəy xanım, gəlsin. Xoş gəlmişsən, Bəyər xanım. Çox sağ olun, Mətənət xanım. Təşəkkür edirəm belə gözəl təqdimata görə ilk öncə. Bizi izləyən çox hörmətli Xəzər televiziyasını sevənlər, Mətənət xanımı sevənlər, bütün dünya Azərbaycanlıları bir sözlə bayramınız mübarək olsun. Bu il sizlərə ruzi, bərəkətli, ilk öncə sağlam canla gəlsin. Səngərimizdə hər zaman cəsur, mərd deyanan igid oğlanlarımızın xoş sədalarını eşidək, xoş xəbərlərini eşidək. İnşallah bir sözdən bizim Azərbaycan xalqına hər zaman belə demək, gülmək, firavan həyat yaraşır. İnşallah ki, bundan sonra da belə olar. Oxu, ay bəyim xanım. Bu arada sizə də qırmızı çox yaraşır. Sən mənim canım. Valla, çox sevdim. Hər gün qırmızı giyinəcək. Çox sevdim. Gözəllər könül verib, görüşə çıxır yana.
çiçəkləri, təzə tər çiçəkləri, telinə taxır yenə, taxır yenə. Təzə tər çiçəkləri, təzə tər çiçəkləri, telinə taxır yenə, taxır yenə. Hər kəsə sevdi, nigar xoş gəlir, xoş gəlir evlərə, bahar xoş gəlir. Hər kəsə sevdi, nigar xoş gəlir, xoş gəlir evlərə. Güzel mahnıda, çok hoşuma gelir. Ve bizim Respublika'nın emektar artisti İnkil Əhmədov gelsin görək. Nedir, necədir, ümumiyyətlə hardan gelir? Gelsin. Coğrafiya müəllimi, necəsiz? Təşəkkür edirəm. Qızıl tapmışam deyəsən burada. Sən mənim canım. Qoy mən götürüm. Qoy mən. Özüm götürəcəm, özüm götürəcəm. Yarısı mənim, yarısı sizin. Yox, bu İnci Rəqs qrupunun inciləridir. Biri yəqin buradan düşüb, eyb yox. Biz onu təhvil verərik. Salamlayıram, salamlayıram. Bütün xalqımızın bayramı mübarək olsun. Allah xalqımıza hər zaman xoş əhval, ruhiyyəli günlər nəsib etsin. Bayram əhval, ruhiyyəli günlər nəsib etsin Allah xalqımıza. Və yaraşır bizim xalqımıza bayram əhval ruhiyyəsi, şən əhval ruhiyyə, gözəl günlər. İnşallah yenə də gözəl günlərimiz olsun inşallah. Xanəndə olmasaydı ilkin kim olardı? Bir dəfə mənə sual veriblər. Elə bir vaxta düşübdü ki, demişəm ki, şofer belə olardım. Sürücü. Bəli, özdə demişlər ki, hansı şofer? Demişdim, avtobus şoferinə kimi sürə bilər, işləyə bilərdim. Yəni, çörəyim haradan çıxır, orada utanmadan işləyə bilərdim. Amma coğrafiyanı çox gözəl bilirsən, mən elə hiss edirəm, amma belə bilmirəm. Yox. Deyərdim, yox, mən orta məktəb vaxtı. İki almışsan, nə coğrafiyanı? Yox, yox, iki almışsan, iki qiyməti olmayıb. Amma zəif oxumuşam da, yəni. Neyiniyib? Deyil? Yox, yox. Mətəhət xanım, tərcüməçi işləyərdi məncə. Tərcüməçi? Bəli. Niyə zarafat elə? Bu cür insanlar sənə zarafat eləyir. Dil bilmirəm axı. Rus dilini bilirəm, onda danışanda güləsiniz o saat. Demin gülənlərdən biri də deyək, sən mənim canım, təyər müəllim, bax, niyə gülür? Axı, o Əhməd Ardaq filmində, axı, niyə gülürsə? Bax, niyə gülürsünüz, deyin görüm. O zarafat edir, o mənim əzizlərimi çağırmışsınız bugün. Doğrudan da biz bir ailə, biz keçən dəfə verilişdə yadınızda dedik ki, təyər qardaşımızın dediyi yeri məlum. Bugün artıq cəm eləmişsiniz bizi. Bəli, və oxu əzizim. Bizim üçün fərq etmirsən hansı dildə oxuyursan. Biz hər dildə səni anlayırıq, ay bala. Başsa. Thank you.
şerbet camı, gülüp sevinsin hamı, sevinsin hamı. Geldi bahar bayramı, elinde şerbet camı, gülüp sevinsin hamı, sevinsin hamı. Geldi bahar bayramı, elinde şerbet camı, gülüp sevinsin hamı, sevinsin hamı. Teşekkür bayramı ederim. Mübarek. Her ne aktarırdın o konçada? Yumurta, yumurta. Yumurta buradadır. Demek. Bu de, bak, al, al. Bak. Aha, gel otur görün. Akırıncı çarşambada, sonuncu gel. Çarşambada yumurta döyüştüm şey. Yaxşı eləmişsən. Sirrin örgün, bunun hamısı sanacaq. Bunun hamısını unutacaqsınız, biləsiniz. Mən yox et. Bak, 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 bak. Siz o saati sonu, bak. Gə görək, kardeş, gə görək. Aha. Yallah. Məni də gözləyin deyə. Bir dəqiqə dayanın. Əcəb dedi. Məni də gözləyin. Elə bil ki, sanki bə Kəlbəcərin o dağları ki var ha, dağları var ha. Oradan, oradan səsi gəldi. Səsin gəlsin. Ay Babək, Respublika Əməkdar artisti Babək Niftəliyev. Gözləyirik gəlsin. Aha. Siz necəsiz? Biz də yaxşıyıq. Nə oldu? Hə. İlk öncə tamaşaçılarımızı salamlayıram. Bayramları mübarək olsun deyirəm. Hər zaman evləri ruzulu, bərəkətli olsun. Biz 30 ildə vallahi necə bayram qeyd elədik onu bir Allah bilir. Bir də məcburi köçkünlər bilir. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Qazilərimizə can sağlığı. Müzəffər Ali Başkomandanımıza Allah qorusun. Musiqiçi dostlarımıza salamlayıram və Xəzər televiziyasının rəhbərliyinə təşəkkürümü bildirirəm və əməkdaşlarına təşəkkürümü bildirirəm. Hər zaman öz gözəl layihələrinizlə xalqımızı sevindirirsiniz və maarifləndirici verilişlər hazırlayırsınız. İndi yumurta döyüşdürməyə görə dedim məni gözləyin, nə məsələdir, nə məsələdir? Gördüm, artıq döyüşmə başlayır, dedim məni də gözləyin. Yox, nə nədir onlar, yumurtaları nə nədir? İlkin seçdin yumurtaları sən. Gəl onda döyüşdür, sonra başla. Döyüşkən bizim Babəkimiz, adın da Babək. Çox xayiş edirəm, kameramız çəksin. Mən uşaq vaxtı çox güclü yumurta döyüşdürmüşəm. Yaxşı. Hətta meşokla gətirirdim evə. Sən mənim canım, torbayla... Aha. Da dişinə vurdun, çatlattın ki, bala onu. Ya dişi çatlayacaq. Nədir? Ya da ki... Bu sənin idi? Bu, hə,
fərqi yoxdur. Amma yəni bilirəm ki, bu elə ilk həmlədə bu bayram axşamlarında. Bayram axşamlarında. Nə oldu? Nə oldu? Nə oldu? Bu bilir axı, işi bilir, böyründən vurdu olsa. Böyründən vurdu. Bunu belə vurmalıydı. Bacarır da, yaxşı eləyir. Gördüm, həqiqətən yumurta çox güclü yumurtadır. Aha, xahiş edirəm, Təyyar müəllim. İndi ikimiz. Təyyar müəllim, Babəklə, aha, getdik. Yox, bu nəsə, bu zəhəmlidir. Yenə utdun. Yenə utdun. Qaldı bir bəyim. Bir dənə qalıb bəyim xanım. Bəyim xanım, getdik. Yox, mən allada bilməzdim. Allada, allada bilməz. Beləliklə, yumurta döyüşmək üzrə bizim çempionumuz bugün Xəzər axşamında Babək Niftəliyev oldu. Və uduzan həmişə nəsə təqdim edir, amma bu dəfə udan... Niyə oturdun? Mən oxuyacam. Hə? Mən oxuyacam. Siz oxuyun, biz yumurta döyüşdürək. Gəl oxu, əzizim, gəl. Yollar elvan boya
Bu cür qonaqlar harda, Xəzər axşamlarında. Bəli, vay, vay, harda var belə qonaqlar? Təşəkkür edirəm Babək sənə. Bugün sizi, Novruz bayramıdır da, Novruzun da özünün adət ənənələri var. Maraqlı oyunlar gözləyəcək. Hazırsız mı? Bu yumurta döyüşdürmə nə idi ki, onu elə belə xalasınız idi. Adətən deyirlər ki, Xonçada, mən hələ də ayırt edə bilmədim ki, o 7 dənəsi nədir? Hərə bir şey deyir. Kim dəqiq mənə açıqlaya bilər? Su, səməni. Qoyun sayaq. Su. Su, səməni, soğan. Bir dəqiqə, bir dəqiqə. Qoy yazacam. Bir dəqiqə, soğan niyə, sarımsaq niyə, acılıq niyə? Bir dəqiqə, Babəkdən deyim. Qoy görək, Babək nədir? Bax, adımın yanında yazıram. Yazın, yazın. Su, səməni. Səməni. Hə. Soğan, gətirin, gətirin onu bura. Sirkə. Sirkə də var, hə. Hə, deməli, bax, soğan nəyə görə demişdir? Əslində, bu elementləri təqdim etdilər ki, biz həqiqətən də dəqiq seçək. Çünki sabın ola bilməz, sabın ümumiyyətlə acılıqdır. Səhəng. Gəlin, belə eləyək. Aha, səhəng ordudur. Süt demişdim mən, Allah canınızı sağ eləsin. Bəh, bəh, tatlıdır, hə qızar olası tatlıdır. Üç dövrə. Qaynamayıb, ya qardaş, hələ bir şey soyuq. Soyuqdur, buz kimi də. Beləliklə, diqqətli oluruq, diqqətli oluruq. Süt. Deyirəm də, süt olmalıdır. Süt. Su, ardıcıl qoyun. Aha, səməni. Sümbül. Sucuq, bəli, süzmə, sucuq budur da, sucuq, süzmə, sırğa. Bax, bunlar olmalıymış. Gördünüz, mən dedim ki, sirkə olmazsa, soğan olmaz. Bunu kim demişdi? Mən. Bu soğanı indi. Orada yalan yazırlar. Yedizləyəcək ona. Orada valla canım. Gözündən yaş gələnə qədər. Siz səhv oxumusunuz, 100%. Yox. Bu soğan valla dədə-babalarımızdan. Bax, bu soğandan yumurta boyayardıq. Bilirəm, bilirəm, eşə. Kişniş var, ha? Kişnişi də belə çulkiyə edirdilər, hər şey bilirəm, eləmə? Ölənlərə rəhmə. Hə, onun əksi çıxırdı. Olmasın, elə, o sözsüz ki. Nəysə, əyləşin, dostlar, bəstirin daha, bəstirin, bəstirin. Gəl, İlkin, gəl. Açın, yiyin, fasilə varsa, kitqat var və bizim də fasiləmiz, ümumiyyətlə, bütün televiziyada fasilə, reklamdan ibarətdir. Birazdan qayıdacaq. Rəqs ansamblu, mən sizə təşəkkür edirəm. Çox sağ olun, var olasız
Bilirəm ki, bu cür, belə deyək də, vəziyyətdə danışmaq mümkün deyil. Amma bircə şey arzulayıram özümə ki, bu cür kifriklərim olsun. Başqa heç nə. Təşəkkür edirəm. Buyurun, əzizlərim. Buyurun, canım gözüm. Çox qəşəng idi. Ehtiyatla, ehtiyatla. Deməli belə, qonaqlarım deyir ki, nə gözəl səmənidir. Birinci su çərşənbəsi gəlir də, sonra oddu, yeldi, torpaq çərşənbəsi. Maşallah, hamısını sağ-salamat yola saldıq. Su çərşənbəsində, ilk çərşənbəmizdə Nazirə xanım səfərini dəvət etdik bura. Canlı-canlı, buğdanı da islatmışdıq qəşəng. Bu, qabı verdik ona. Dedi, mənim əlim çox düşərlidir. Həqiqətən də, Nazirə xanım, görün necə gözəl. Biz də onu, belə deyək də, bu gözəl çiçəklərlə, bizim Xəzərimizin rəngli çiçəklərlə, Xəzərimizin rəngi də axı bu rəng, gözəl bənövşəyə rəngimiz. Və beləliklə, Nazirə xanım, sizə təşəkkür edirəm. Çox sağ olun. Bravo, həqiqətən bravo. Əziyyəti oldu sıfırdan. Bax, buğdanı belə düzdü, xeyir dua verə-verə. O qədər qəşəng sözlərdir də. Və mən çox belə inandım, dedim bu qəşəng alınacaq. Ruzulu bərəkətdir, ona görə hər adam da onu qoyarlar, elə tutmur. Bostancı Nazirə, nə deyim? İnsan əli qızıldı. Çox sağ olsun, Nazirə xanım. Bayramını təbrik edirəm. Və bu arada təyyar müəllimin ifasını istəyirəm. Gəlsin, ürəyiniz. Sevgilimi sevmemişim yüreksiz, görüşüne gitmemişim çiçeksiz. Vatanım için olmamışım gereksiz, vatanım için olmamışım gereksiz. Bilir vatan bilir anam bileyem, eşk oduna gerek yanam bileyem. Bilir vatan bilir anam bileyem, eşk oduna gerek yanam bileyim. İlk penahım son penahım vatendir, secdegahım kiblegahım vatendir. İlk penahım son penahım vatendir, secdegahım kiblegahım vatendir. Değişmeyen gerergahım vatendir. Bilir vatan bilir anam bileyem, eşk oduna gerek yanam bileyem. Bilir vatan bilir anam bileyem, eşk oduna gerek yanam bileyem. Zəhər alsam içərəm, dara düşsə bu canımdan keçərəm. Dost əlindən zəhər alsam içərəm, dara düşsə bu canımdan keçərəm. Son mənzilə kişi kimi köçərəm, son mənzilə kişi kimi köçərəm. El oğluyam Süleymanam beləyəm, eşk oduna gərək yanam biləyəm. Belə oluyam Süleymanam biləyəm, eşk oduna gərək yanam biləyəm. Yeah.
yanına kereh yanam bileyem. Bilir vatan bilir anam bileyem. Aşk oduna kereh yanam bileyem. Bilir vatan bilir anam bileyem. Aşk oduna kereh yanam bileyem. Bilir vatan bilir anam bileyem. Aşk oduna kereh yanam bileyem. Ya ay teşekkür ederim. Sağ olun. Ne güzel sözler var. Merhum sənətkarımız. Ay teyyar. Ustad sənətkarımız Allah rəhmət eləsin. Əlbova müəllim bəstəsi. Çok güzeldi. Allah rəhmət eləsin sənətkarlarımıza. Mikrofonları götürün. Səslər verəcəyik. Siz tapacaqsınız. Bu kimin səsidir? Buyur. Aha Babək. Buyurun. Gəlsin. Hacı Baba Hüseynov. Hacı Baba Hüseynov. Hacı Baba Hüseynov. Hacı Baba Hüseynov. Allah rəhmət eləsin. Bakı ləhcəsi getdi. Tamam. Rəhmət eləsin. Qul əsgər. Qul əsgər. Qul əsgər. Ay, bəh. Dərdimi könlümə sağlam sağlam. Yunus müəllim ta. Qulu əsgərim. Ay, necə onun bir... Bizim mərhum sənətkarımız Qula Əsgərov səsidir və Tarsalan Firuz müəllim, respublikamızın xalq artisti. Ustad sənətkarımız Firuz müəllimin. Firuz müəllim, ay gör nə yaxşı bildiniz, müşayiəti də dediniz. Çünki biz bu laylalarla böyümüşük, böyük ustadlarımızın səsidir. Qula Əsgərovunda mərhum sənətkarımızın bir çox mahnıları var ki, əziz dostum da onlardan biridir ki, bəstələdiyi mahnılar. Qula Əsgərov. Qula Əsgərov nə gözəl məsələr var. Mənim maraqlı oldu. Nə bildiniz ki Firuz müəllimin? Çalğı üslubu var. Çalğı üslubu var. Bir də ki çox işləyiblər də bir yerdə işləyiblər. Anladım. Gəlsin. Zeynəb Xanlarovaya oxşuyur. Zeynəb Xanlarovaya da oxşatdım. Baxarsan surəti, nəfsinə şirin və fərhadın. Bunları oxşadıram. Bir dəqiqə. Başlayan kimi biz hamımız elə bildik Rubabə xanımdır. Sonra gördük, yox. Rubabə xanımın boğazının çalarları deyil. Kim? Sonra kim idi deyil? Kəzban İsmailova. Kəzban İsmailova deyil. Həqiqət Bəlkə Rızayevadır. Həqiqət Rızayevan belə səsi yox idi. Qətdi qarışdırma. Zeynəb xanımla Sara xanım. Elə Zeynəb xanımdır. Arasında. Bəli, məhz Zeynəb xanımındır. Eşitməmişsiniz bu ifanı. Görürsünüz ki... Efe vasitəsilə bizim dünya şöhrətli... Allah ömür versin Zeynəb xanımı. Salam edirəm. İfasımızı salamlayırıq. Allah qorusun, bayramı mübarək olsun. Bayramı mübarək olsun. Amma çox yaxşı bir eksperiment idi. Gəlin, maraqlı bir şeydə özümüz də axtarırıq, araşdırırıq. Baxaq, bir dənə də gəlsin. Tələt Qasımov. Tələt Qasımov. Eskalını xalqarsa, Allah rəhmət elə. Məhz Tələt Qasımovu dedi, bizim təyyar müəllim elə başlayan kimi, elə belə bir notun səsini artıq elə eşidən kimi dedi və davam olsun da, davam, mən özüm zövq aldım, gəlsin, gəlsin. Şazban İsmailova. Qulaq asın. Səhəm xanım, siz nə dediniz? Tükəzban İsmailova. Tükəzban xanımın. Təhər mənim, kimin səsi ola bilər? Sara xanım. Tükəzbanla Sara xanımın səsinə bənzərlər. Sara xanım, adətən qatar muğamını daha çox Sara xanım ifasında işmişik. Mən də deyərdim ki, Tükəzban xanım. İfasında qatar ifaları Sara xanım idi. Sara xanım. Sara xanım idi. Var mı yenə? Gəlsin, gəlsin. Firuz müəllim, Firuz Səxavət. Firuz müəllim. Firuz Səxavət. Mən başlayanda elə bildim Səxavət müəllim oxuyur. Hə, Firuz müəllimin səsi. Niyə o dəqiqə dediniz ki, Firuz müəllimdir? Səxavət müəllimlə... Yol oyodu, təbii ki, səslər fərqlidir. Fərqlidir. Səs temirlərində biraz səs temirlərində. Bir dənə də var, gəlsin, nə gözəl. Ağaxan müəllim. Allah rəhmət, Ağaxan aldı.
qəni qəni rəhmət eləsin. Qəni qəni rəhmət eləsin. Həqiqətən yeri görsənir Ağxan müəllimin dəyərli sənətkar dostlarına danışanda. Niyə ağladın ay Bəyim xanım? Ustad olub. Bəyim xanım uşaqlıqdan Ağxan müəllim yanında böyüyüb. Aa, səsin bitti sənə. Hamı çox sevir Ağxan müəllim. Hansı tonalizdir bu? Ümumiyyətlə, həmişə Novruz... Allah ustada rəhmət eləsin. Allah rəhmət eləsin. Baxın, indi bir nəfərin də səsi, onu da verək sözümü, fikrimi anladacam sonra. Buyurun, əzizim. Nə gördüm, adədər, mən ki oldum, adərəs. Mürüd, məşrəbsiz, hən gördüm ki, Şövkət Ələkbər oğlu. Bu kimdir? Bu Leyli Məzrumdur. Bir dəqiqə. Mən özüm çaşdım. Şövkət Ələkbər oğlu səsidir bu. Kimə bənzətdin? Sara xanıma oxşatdım. Yox, Saraya bənzətdi. Şövkət Ələkbər oğlu. Dəqiq. 100%. Şövkətdir, Şövkət. Aha. Çox xahiş edirəm. Ötür ilkinə. İlkin deyir ki, Şövkət xanım deyil. Kimin səsinə bənzətdir? Çünki o nəfəsi hiss eləmədim. Bilmirəm, siz hiss elədiniz, Şövkət xanım nəfəs deyil. Fatma xanımın səsi. Fatma xanımın, amma Şövkət xanımı idi. Ay. Amma bu ifaları, zapisləri haradan tapmışsınız siz? Mən bunları işitməmişəm, inanırsınız. Ruhları şad olsun, bu bayramda... Hala olsun bizim komandaya, Xəzər axşamı. Və həqiqətən, mən zövq aldım, bravo bizim komandaya. Gəlsin bir nəfərin də səsini işin. Bizim nə... Bəli, mənə vəsirə demirəm, xan əmi. Bəli, xan Şuşinskinin və son olaraq bunu məncə tapmalısınız. Yox, belə eləyən kimi biləcəksiniz. Arpa boyu. Arpa boyu, ustad sənətkarımız. Allah ustada can sağlığı versin. Ay, nə gözəl səslərimiz var. Allah ömür versin Arif müəllimə. Arif müəllim, Allah ömür versin sizə. Amin, amin inşallah. Amin. Bayramı mübarək olsun. Bayramı mübarək olsun. Arif müəllim Zeynəb xanımla, yoxsa Rubabə xanımla Leyli Məcnunu oynamışdır. Sinən də mi oynayır? Mənə nə xoş oldu. Ümumiyyətlə, Novruzda həmişə deyirlər ki, gedin doğmalarınızı yad edin, gedin qəbir üstə, dünyası dəyişənlərini yad edin və biz də bir Xəzər axşamı komandası olaraq nə qədər dünyasını yerdə qalanlara sağlıq, dünyasını dəyişən sənətkarlarımızı da yad etdik və bu cür bizim indiki sənətkarlarımız onların davamçıları ilə. Çox sağ olsun Xəzər axşamının komandası, mən özüm də həqiqətən də zövq qaldım bu, belə deyək də, yanaşmaya. Çox sağ olsun bizim komandaya. Belə, kitqatdan götürür, kitqatdan götürür, fasilə başlayır. Evə apardı, yoxdur. Fasilə varsa kitqat yeyirik və bu fasilədə Azər Lotereyaya baxırıq. Yedik torduyu, orada daşıyırsın.
Təşəkkür edirəm İlkin. Çox sağ ol, var ol. Sağ ol. Bilirsən nə yadıma düşdü? Əyləş əzizim. Biraz əvvəl səsləndirdiyi o dahilərin, karifeylərin səsini. Mən hamınıza arzu edirəm. Bax, o statusda olasın. Zaten indi elə hamınız karifeysiz mənim üçün. Çünki əvəz olunmaz səsləriniz var. Və bu balansı, bu samballığı Allah sizə ömür versin, daima qoruyub saxlaya bilərsiniz. Çox sağ ol, Mətən xanım. Onu arzu edirəm sizə. Amma indiki oyunu heç kimi arzu etmirəm. Heç kimi arzu etmirəm. Sağ ol, hər qardaş, gəlirəm. Aha, gedirsən, Fabiya, gedirsən, çox maraqlı oyunumuz var. Qoyun anladım sizə xırda-xırda. Deməli, üzüy oyunudur. İki komandaya, indidən deyin, kim kimlə yarışacaq? Bax, komanda şəklində, kimi seçirsən? Xanım. Üçü də mənim əzizlərim, üçü də mənim qardaşımdır. Yəni, mən özləri kimi deyirsinlər. Təyyarla mı komanda olmaq istəyirsən? Mənə heç bir, yenə deyirəm, üçü də mənim üçün ən əzizlərim, doğma qardaşımdır. Yox. 2-2. Təyyarla, bəyim xanım. Nə oyun olacaq, bilək. Maraqlıdır. Deməli, nə edirsiniz? Komandaya bölünürsünüz. 4 kəsi olacaq. 2 nəfər gözünü yumacaq. Siz ikiniz bir üzüy olacaq ki, onu bir kasanın, 4 kasadır da, altında gizlətməlisiniz. 2 nəfər gözünü açıb tapmalıdır ki, hansı, əslində, Novruz oyunudur, hansı kasanın altındadır. Və uduzanı da indi hansı kasa gözləyir, biz onu da demirik, açıqlamırıq, o da nə maraq oldu. Gətirin görüm kasaları, gətirin görüm. Ay, sağ ol. Gəlin görüm. Uzanı nəsə deyiriz, udan nə olacaq? Qorxmayın da, elə bir şey deyil. Aha, bu heç, bu buna aiddir. Yaxşı da, yoxdur. Elə şey yoxdur. Olmaz. İndidən onu eləmə. Siz üzünüzü çevirirsiniz. Gəlin qardaşlar, biz söhbət edirik. Yox, üzünü çevir. Çevir ya, çevir, görməməlisiniz. Aha. Qətiyyən, bu tərəfə baxmırsınız. Belə. Belə əliklə. Monitordan görə bilməzsən. Yaxşı eləyir. Bu dəqiqə, mətanət onları bu dəqiqə elə dolaşdırsın ki. Gəlin indi bura, gəlin. Üzünüzü çevirin. Aha, özümüz də itirdik ki, harada düzük. Buradan nəsə enerji gəlir? Aha, enerji gəlir. Çox da belə şey eləməyin də, enerji gəlir. Hə, nə? Həş buradadır. Sən də qərarı ver. İnanırsan Babəkə. Əlin qoymur üstünə, enerji buradan gəlir. Olsun bu, yaxşı. Olsun bu, beləliklə. Bu tərəfdən ikinci, o tərəfdən üçüncü kasa. İndi qaldır görək. Amma çıxmasan olur. Yaxşı olacaq, sən qaldır. Heç burada da deyildi, heç burada da deyildi. Bax, buradaydı. Əslində, bu üzüyü biz bura qoymuşduq. Siz ki, dediniz, monitorda gördünüz. Elə qarışdırdım ki, onu. İndi gördünüz? Gördünüz? Bəli, Uduzan komanda Babəklə bizim ilkin oldu. Bəli, indi nə edəcəksiniz? İndi bir dəqiqə hələ harasıdır. Mən indi bunu gətirirəm bura. Bir dəqiqə ərzində... Yox. Bir dəqiqə ərzində... İndi baxın, kim indi hansı komanda yoldaşını qabağa irəli atacaq? İlkin olsun, yoxsa bir dəqiqə ərzində bu şəkər bağlanan hamısını yeməlisiniz. Mən diyetdəyəm, mən olmam. Sən... Dünyanın ən güclü alerjisi var, yəni, mənə heç olmaz, valla. Sən diyetdə zatda deyilsən. Vallahi həqiq zarafasız. Alerjiyə verən, yumurta da alerjiyə verən. Hamısı mənə, hamısı alerjiyə verən. Yerəm ki, buradan nasıl ki ilə aparırsın? Nə oldu, Novruz bayramını keçirməyə ki, alerjiyə verir bizə. Nətər olur o elə? Bu canlı oxuyaq ondan sonra. Canlı oxuyaq ondan sonra. Canımız oxuydu oxumaq, amma canlı oxuyaq, cana gəldi. Deməli, siz iki qat uduzdunuz. Çünki cərimə
Batalyon cərməsidir. Gə paxlavaları yeyək tənə dənə. Yeyin, heç olmasa paxlavaları. Bir dəqiqə ərzində getdik, buyur. Mən şirə də süzə bilərəm sizə. Alma daha yaxşıdır. Ürəyinizi vurmasın. Aha, nuş olsun, ay qardaş. 30? 30 saniyən getdi. Hə? Acından ölürmüş ki bu uşaq. Bir dəqiqəmiz olanda dayanırıq. Hə? 10 saniyə, 10 saniyə. 4 dənəsini yiyə bilmədin. Stop, stop. Uduzduz yenə də. Hələ davam edir. Hələ davam edir. Davam edir. Çox sağ olun, siz uduzduz. Siz uduzduz. Getməyin uzağa, getməyin uzağa. İndi üzüyü götürdün mü qızım? Dedim, peki yaddan çıxın. Yo, yo, yo. Yo, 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 lazım deyil. Artıq bu oyunu qoyduq kənara. Təyər məlim isə mikrofonla belə geriyə çəkilir. Deyil, bəlkə mən yaddan çıxaram. Bəlkə mən yaddan çıxaram. Amma... Başım çıxmır, o oyundan ona gəlir. Niyə, niyə? Bunu zəhmət olmasa ora qoyaq. Bunu zəhmət olmasa ora qoyaq. İndi görək, bizim bəyim xanım Təyər məlimə də başqa bir şey düşəcək. Bu qozları necə sındıracaq? Göstər, görün boşuna dəyək. Göstər məharətini, göstər. Əl gücün zəifdir, inanmaram. Birini heç olmasa. İnanmaram, çünki əlim çox... Onda gərək komanda yollaşın, sən yox. Yaxşı da, yaxşı, bilirəm də, daha sək. Səni bilirəm. Qardaşım mənə yerimə əziyyətimi çəksin. Aha. İki əli sındırdan. Oho. Hə, niyə özü vəziyyət verirsən? Aha. Bəs olun. Sındır görək də, əslində onu bəyəm eləməli idi, bəyəm xanım eləməli. Nə saxtarılar, bunlar? Aha. Komanda yoldaşına... Və salam da burada yəni. Sən eləməliydin, indi sənə laf... Ay, sağ ol, ay, sağ ol. Beləliklə, o göz bağlayıcını gətirin mənə. İndi mənim qızım görək, Evdar xanım bir seçirmi, buğda nədir, bir qarabaşaq nədir, düyü nədir, yarma nədir. Hər bu düyünü görəndə o qanun aləti yadıma düşür. Nənəm dedi ki, dedə, bala, bu nədir bu qanun alətini görür efirdə? Dedə, bala, nədir bu, elə bir düyü artırır bu. Əslində bu Zoluşka var idi. Zoluşka da ögey ana tökür qızın qarşısına. Bunu həm. İndi belə eləyirik. Sən nə edirsən? Buradan bunları yığışdırırıq. Sən nə edirsən? Gözü bağlı şəkildə, gözü bağlı şəkildə. Buradan sən yalnız düyünü artıb bura atmalısan. Düyünü seçməlisən. Sənə... Düyünə də bir-birinə oxşuyur. Nöyünəyək da, hiss etməlisən. Qarabaşaqla Allah xeyir versin. Qarabaşaq eləsin. Qarabaşaqla, yaxşı. Onlar oxşuyur. Onlar çox... Beləliklə, biz bəyim xanımın gözlərini bağlayırıq. Bəsən xanım, biz bunu göz açıq seçmək olmur. O ki qaldı. Deyir, göz açıq seçmək olmur, necə edək? Biz indi belə eləyirik. Görmürsən də, düzdür mü? Sənin mikrofonu alırıq. Yaxşı da, da, yaxşı, ay, İlkin. Başlayaq, buradadır, buradadır sizin. Aha, qarabaşaqları seçəcək, görək nə qədər arda biləcək. Aha. Aha, sənə iki dəqiqə vaxt veririk, aha, odur saat, aha, getdik, aha, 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 yox, Qarabaşaq seçməlidir, aha. Qoy görə, ən çox hansını seçsə bir 10 ədəd heç olmasa. Aha. Çox ağırdır. Ev işini görmək bundan asaddır. Aha. Bacararsan, bəyim xanım. Aha. 5 uşaq büyüdürə. Qadasını alın. 2 dənə də atsan kifayət edir. Bunu isə səhvsiz seçmişsən. Aha. Aha. Aha.
Ve birin laf kifayet edir. Kifayet de bravo! Bravo bizim beyim hanıma. Beyim hanım, açtığını, bir kömür elinde ona. Şeker falan paklavan yiyen elə bir mənəm. Bax indi, halaldı kız sənə. Bax, iki dənə bura yarma koydun. Ay sağ ol. Qanının arasına mən girdim. Bunlar ölçü cəhətdən eynidir. Amma qarabaşağı çox ideal şəkildə məharətcəsinə tapıb çətin idi, hə? Çox. Siz canınızı qutardınız. Siz canınızı qutardınız. Təşəkkür edirəm komandaya. Və bizim ilkin evdən ac gəlmişdi. Gələndən deyir ki, acından ürəyim gedir. Gələndən deyir, acından ürəyim gedir. Axır ki, iki dənə paxlavayla yola verdin. Gözümdən gələn həkimi yedirtdi zaxışımı. İndi bizim babəkimiz oxuyacaq. Nə oxuyacaq? Nə? Üzüyü də tapa bilmədin. Masallı
səslər eşidirəm bugün. Təşəkkür edirəm. Və mən bilirəm ki, ümumiyyətlə bu Novruz həftəsi ərzində, bayram həftəsi ərzində bütün telekanallarda daha bir oyun sizi gözləyir. Bu maraqlıdır. Yenə bayaq karifelərimizi tapırdınız. İndi isə bilirəm ki, bütün telekanallarda bizim keçmiş filmlərimiz göstərilir. Fərq etmir. Novruza aid də ola bilər. Ümumiyyətlə, biz indi belə qərara gəldik ki, necə ki, dahi səsləri ki, çox qəşəng tapdınız. Məncə filmlərimizi bilərsiniz. Başlayaq. Başlayaq, hamı. Cəbiş müəllim. Bizim Cəbiş müəllim. Cəbiş müəllimdir. Yaxşı, davam edirik. Aha, getdi. Çox gözəl filmdir. Şərikli çörək. Bəli, şərikli çörək. Bravo. Hələ ki, təyyar və bizim Babək irəlidədir. Davam edirik. Evləri köndələn yar. Bəli, bu teletamaşamızdır. Arada bizim uşaqlar teletamaşalara da keçirlər filmlərimizdən olmalıdır. Bəli, evləri köndələn yar, məşhur anarın əsəri keçdi. Ay, sağ ol, bəyim xanım. Əhməd Aradadır filmi. Hələ ki, sən irəlidəsən. Baba, kəral olsun sənə. Çalışırıq da. Yaxşıdır da. Təyyar elə bilir deyə Babəkə deyirdi ki, sən tapacaqsan. Davam edirik. Ad günü. 3-2 Təyyarla hələ ki, belə deyək də, mübarizə davam edir Babəkin arasında. 3 xal Babəkdədir. Davam edirik. Aha. Aha. Ay, sağ ol. Qaynana filmi. Mən belə başına dün təyyar. Filmlərə baxmamışsam başına dün. Deyir, ailə bol deyir, əlinə baxınca deyir, Babək tapır. Ooo, artıq 4 xal irəlidə. Sən 4-2 getdik. Bən oğurlanması. Bən oğurlanması. Bən oğurlanması. Çox pasifsiz İlkin müəllim. Sizdən heç coğrafiya müəllimi nədir? Bizim böyük sənətkarımız Həsən ağaya Allah qəni-qəni rəhmət eləsin. Bəli, bəli, bəli. Nəlbəkinin mahrifası, bütün alətlərin mahrifası. Axır ki, İlkindən səs çıxdı Böyük Dayaq filmi. Bəli, tam razıyam. Və... 5 xala çatmalıdır, hələ ki Babək irəldədir. 7 oğul istərəm. Davam edirik. 7 oğul. Parararam. Dararararam. Bu, xeyir. Nefçi deyil o. Tapdıq da haradaydı. Nefçi deyil. Nefçi deyil. Nefçi qız. Nefçi. Bəli, bəli, təyyar. Tam qısa metrajlı film idi. Nefçi qızın ardından qaraca qızı verirdilər. Bunu indiyə kimi yadımdadır. Və halal olsun. Yaxınlaşırıq. 4-4 oldu. Oho, 4-4. Getdi. Təhmilə və Zaur, 3 xal səndə, 4-4-3, 2 xal bəyimdə və sonuncu, sonuncu səslənir. Getdi. Dərviş parisi patladır. Xeyr. Xeyr. Yox, yox, bəs bu nədir, nə işdi, bəs bu nədir, bu nədir, nə işdi. Papaq filmi. Papaq, papaq. Beləliklə, 4-4-4. Sən oyunu dayandırırsan. Bəyim xanım oyunu dayandırır və bu 3 nəfər sonuncu. Getdi. Dərviş, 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 dərviş. Mən xahiş edirəm. Təyyarı alqışlayaq. Bravo! Təyyar bir həftəlik Antalya sıra. Antalya sıra idi.
Bravo. Bugün həm filmlərdən də belə deyək də musiqiləri təşəkkür edirəm Uğur ansamblı. Bugün maraqlı idi. Mən hərdən özüm istəyirəm ki, özüm oturum, kimsə aparıcı olsun. Mən də bu cür oyunların içində olum. Bəlkə yerimizi dəyişək ilkin. Toplananların yerini dəyişəndə can dəyişir. Başladı yenə riyaziyyət müəllimi danışmağa. Çox sağ olun ki, bax belə bir oyunda da iştirak etdik və oyunlar əslində Novruzumuza xas olan bir oyunlardır. Bəli, xas olandır. Uşaqlığımızın xatirəsidir. İstəyirsiniz gizlangaç oynayaq. Yox, yox. Gizlangaç oynayaq. Birimiz yumaq, digərlərimiz gizlənək. Biz gizlənsək siz bizi heç vaxt tapamayasınız. Amma mən çox istəyirəm ki, səs eşidim, yenə mahnı eşidim. Çünki bugün bayramdır və bayramımız mübarək olsun. Deyəcəyik, güləcəyik. Amma biz siz neyiniyək? Gəlin bəlkə ötürə-ötürəli canlı oxuyağında nə olacaq ki, hə? Dil bəramək hən əlayı, hən də canı neylərə Malım ökü təhtı tədi, xarmanı neylərə Dil bəramək səndən ayrı, tən də canı neylərə Tacı taxtı Açılır qönçə bir gün, yönə tutuldur şəməri Açılır qönçə bir gün, yönə tutuldur şəməri Vəcdən gəlmiş bir kör yoxdur dəx yara Bir əlində Song
için aşık olur hane bileydim. Güller için aşık olur hane bileydim. Kimdir getiren har çemen sare bileydim. Min yâre vurur yâr benim yâremin üstüne. Min yâre vurur yâr benim yâremin üstüne. Kim attı benim könlümü yollara bileydim. Her yerde yalan halıma bir çare kanıdı. Çare kanıdır, eyvah gören neylemişem, yâre bileydim. Dünyada zeka, derdime derman tapan olmaz. Ey kaş, özüm öz derdime bir çare bileydim. Aman aydın adı bir çevirem çemende gülü çiçeği. Teşekkür ederim size. Eyleşin. Çok hoş oldum. Okumak istemirdin. Ne oldu? Gördün? Kül kimi de okuyursan. Ben her birinize teşekkür ederim. Yaxşı ki varsınız, aziz Xəzər akşamını izleyenler ve səbirsizlikle gözleyenler. Çünkü her gün deyirsiniz, her gün yazırsınız. Yani sosyal şəbəkədə çıxıb oxuyuram da.
hamısına o kadar böyle konakları deyir, elə seçirsiniz ki, her zövqə, her kategoriyaya, her musiqi janrına uygun biz o balansı koruyup saxlamağa çalışırıq. Necə deyirlər, hamında dilini bilirik ki, kimden hansı tərzdə danışmalıyıq. Bu çok önemlidir. Mən təşəkkür etmək istəyirəm. Fəhr müəllim sizə, mənim xanım, əzizim, canım, gözüm, o gözəl gül balalarımı sağ salamat böyüdəsən bir ana kimi, amin. İlkin, çox sağ ol ki, gəldin və bizim kəlbəcərli balası deyək, kəlbəcərli balası. Babək, çox sağ olun. Və bir şey də deyim, bizim ansamblda, Uğur ansamblında Vasifimiz var. Vasifin doğum günüdür. Çox gözəl. Mən hərdən deyirəm ki, deyirləri, bəziləri çıxır ki, mən gitara ustasıyam, asam, sən virtuozsan, onu bil. Vəssalam, hamınızı sevirəm. Bayramınız mübarək. Getdik.